Avropa İttifaqının sözçüsü Peter Stana Azadlıq Radiosunun erməni xidmətinə 6 aprel 2024-cü ildə verdiyi müsahibəsində ifadə etdiyi təxribatçı fikirləri ilə təşkilatının əsr niyyətini açıqlayıb. Avropa İttifaqı rəsmisi Ermənistana dair sualın cavabında ərazi bütövlüyü prinsipinin əhəmiyyətindən geniş danışıb və bununla da güya beynəlxalq hüquqa əhəmiyyət verdiklərini göstərməyə çalışıb. O, həmçinin etnik ermənilərin Azərbaycana qayıtmasına şərait yaradılması məsələsini də qaldırıb. Sadə sual meydana çıxır. Görəsən, Ermənistan 30 il ərzində Azərbaycan torpaqlarının 20%-ni işğal altında saxlayanda Avropa İttifaqı haradaydı? 8 Azərbaycan kəndinin Ermənistan tərəfindən işğalının davam etməsinə niyə hələ də susur? Nə üçün bu qurum Ermənistandan sonuncu etnik təmizləmə dalğasında qovulmuş 300 min Azərbaycanlının qayıtması məsələsini və Ermənistanda Azərbaycan mədəni irsinin kütləvi şəkildə dağıdılması məsələsini qaldırmış? Belə çıxır ki, Ermənistandan Azərbaycanlıların qovulmasının üstündən müəyyən müddət keçdiyi üçün onların qayıdış hüquqları daha aktual deyil. Qərbi Azərbaycanlıların 30 ildən artıq vətən həsrətlərini onlara qarşı istifadə etmək ən böyük haqsızlıqdır. Bütün bunlar Avropa İttifaqının etnik və dini ayrı seçkiliyini sübut edir. Avropa İttifaqı nə insan haqları, nə də beynəlxalq hüquqla bağlı səmimi deyil. Qurumun siyasəti Azərbaycandakı ermənilərin dırnaqarası hüququ kimi köhnə alətdən istifadə edərək Ermənistanı Azərbaycana qarşı təhrik etməkdən ibarətdir. Biz Avropa İttifaqının təxribatçı yanaşmasını qəti şəkildə rədd edir və buna son qoyulmasını tələb edirik. Qayıdış məsələsində ayrı seçkiliyə yol verilməməli, qarşılıqlılıq prinsipinə riayət edilməli və 30 ildən artıq qayıdış intizarında olan Qərbi Azərbaycanlıların qayıdışı prioritet məsələ kimi ilk həll edilməlidir.